Ritorika çapdan çıxıb, çoxdan artıq o naftalinisi verən kağızlardan oxuyur. Bilirsiniz ki, Vəfa xanım, bu bir daha qeyd etmək istəyirəm. Demilitarizasiya zonasının yaranması Moskvanın ideyasıdır və Moskva sonradan təklif edir ki, o da KMB-nin qoşunları gəlsin, yerləşsin. Bir tərəfdə sülhməramlılar, Ermənistan tərəfdən bəli, KTMT-nin qoşunları yerləşsin. Bununla da bir proses tamamlansın. Yəni Rusiyanın regiona yenidən qayıdışı. Bu bir demarşdır. Bunu Ermənistan tərəfinin ideyaları kimi oxumaq düzgün deyildir və mən o güzgü prinsipi ilə qoşunların çəkilməsinə dair bir fikirdim. Çox gülüncdür. Niyə? Bizim ərazimizin strateji dərinlikləri var ki, biz geri çəkilə bilirik. Ermənistan adlanan dövlətin qoşunları, yəni yarımçıq, yarım yamalaq qoşunları geri çəkilsə yüzgü prinsipi ilə gedib İrəvanın yanında durmaq məcburiyyətindədirlər. Çünki orada belədir vəziyyət. Yəni həm strateji dərinlikləri yoxdur, orada Göyçə gölü var, onlar çəkilməlidirlər Göyçə gölünün arxasında və s. Yəni o prinsip onların birinci özlərinə yaramır. Və bundan əlavə mən əgər madam ki Paşinyan israrla demilitarizasiya etmək istəyirsə, biz də təklif edək ki, məhz Zəngəzur ərazisi, yəni bizim elə o Qərbi Azərbaycan icmasında başlatdığı bir proses var, bir zəhmət Ermənistan tərəfi Zəngəzur ərazisini demilitarizasiya eləsin, oradan qoşunlarını çəksin və Türkiyə və Azərbaycanın iştirakı ilə orada bir beynəlxalq mexanizm yaransın. Hansı ki, xatırlayırsınız, Birinci Dünya Savaşından sonra Almaniyanın Reyn vilayətini demilitarizasiya etmişdilər ki, orada qoşun saxlamasın, təcavüzkar olaraq təzminatdan əlavə bu cəzanı ödəyirdi. Eyni ilə də burada bir təcavüzkar dövlət var idi, 30 illik qonşusunun ərazisini işğalda saxlayırdı. Biz də kontur hücum olaraq, yəni diplomatiyada sahəsində nəzər tuturam. Biz təklif edə bilərik ki, Zəngəzuru demilitarizasiya et Ermənistan. Biz səndən təhlükə gözləyirik oradan. Yəni biz də təbii ki, sakit qalmırıq bu baxımdan.